çıxış edir Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının simfonik orkestri. Bədii rəhbər və baş dirijor əməkdar artist Əyyub Quliyev. Qara Qarayev, 7 gözəl baletindən vals və yürüş.
Pyotr İliç Çaykovski, Qul Gölü baletindən vals və Macar rəqsi Çardır. Thank you.
Thank you.
Pyotr İliç Çaykovski, Şelkunçik paletindən Padade rəqsi. Thank you.
Frédéric Chopin, fortepiano və orkestr üçün bir nömrəli konsert. Solist Tamaş Erdi, Macaristan.
Thank you.
Thank you.
Bravo.